Değerli izleyicilerim, xanım müraciət edibdi. Xanım da seyrək boş qaçdı. Hal-hazırda xanıma mikroblading təbii tik effekti, 6 D texnikası tətbiq etdim. Nəticəmiz baxa bilərsiniz. Tam təbii bir görünüş. Değerli izleyicilerim, xanım müraciət edibdi. Xanım da seyrək boş qaçdı. Hal-hazırda xanıma mikroblading təbii tik effekti, 6 D texnikası tətbiq etdim. Nəticəmiz baxa bilərsiniz. Tam təbii bir görünüş.